BMT'nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konferansının 29-cu sessiyası həlledici məqama yaxınlaşır. Konferansın məqsədi iqlim dəyişikliyi ilə mübarizədə daha ambisiyalı və balanslaşdırılmış razılaşmanın əldə edilməsidir. COP29 çərçivəsində keçirilən mətbuat konferansında BMT'nin baş katibi Antonio Guterres belə deyib. Baş katib bir sıra vacib məqamlara da toxunub. BMT'nin iqlim dəyişimləri üzrə çərçivə konvensiyasının tərəflər konferansının 29-cu sessiyası həlledici məqama yaxınlaşır. Razılaşma istəyi hiss olunur. BMT'nin baş katibi Antonio Guterres bildirib ki, buna baxmayaraq fikir ayrılıqları qalır və müzakirələri sona çatdırmaq üçün ciddi təkan lazımdır. Bakıda ambisiyalı yeni iqlim maliyyələşdirmə hədəfi barədə aydın sazişə ehtiyacımız var. Bu hədəf öz müxtəlif komponentləri vasitəsilə inkişaf etməkdə olan ölkələr üçün lazım olan maliyyəni səfərbər etməlidir. Bütün tərəflərin 1,5 dərəcə hədəfinə uyğun yeni milli planlar təqdim edə bilməsi, hər bir hökumətin ucuz bərpa olunan enerji mənbələrindən və ədalətli enerji keçidindən faydalanması, eyni zamanda emissiyaların azaldılmasını sürətləndirməsi üçün maliyyələşdirmənin artırılması lazımdır. Antonio Guterres bildirib ki, COP29-un yekunları üzrə yekun qərarın qəbul edilməsi üçün bütün ölkələrin mövqelərinin aydınlaşdırılması zəruridir. Bu, həm maliyyə məsələləri, həm də digər aspektlər üçün ədalətlidir. Nəticə balanslaşdırılmış olmalıdır və bütün problemlər nəzərə alınmalıdır. Əsas məsələlər üzrə aydınlıq olmadan danışıqları davam etdirmək mümkün deyil. COP29 nəticələrinin maliyyə aspekti əsas elementlərdən biri olacaq, lakin yeganə vacib element olmayacaq. Günəş Rızayeva, Diana Cəlali, Nadir Cəlilov, Space Xəbər.